Çilinin Victoria ştatında 3 qatarı qəzaya uğrayıb. Unikal Ork xarici kütləvi informasiya vasitələrinin istinadən xəbər verir ki, Cənubi Makrozona bölgəsində 3 qatarı relsdən çıxıb. Belə ki, relsdən çıxan qatarın 4 vaqonu və lokomotivi naməlum şəxs tərəfindən yandırılıb. Bölgə rəsmiləri hadisəni terror aktı kimi qiymətləndirilməsinin lazım olduğunu vurğulayaraq, hələlik heç bir qruplaşmanın hücuma görə məsuliyyəti üzərinə götürmədiyini və bölgədə qatarların hərəkətinin dayandırıldığını bildirib. Qatarla Araquaniya bölgəsindən kağız istehsalı üçün selluz daşıyırmış. Faktla bağlı araşdırma aparılır.